Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşdü. Moskvada Rusiya prezidenti Vladimir Putinlə Ermənistanın baş nazir vəzifələrini icra edən Nikol Paşinyan arasında görüş keçirilib. RIA Novosti xəbər verir ki, Moskvada baştan görüşdə Paşinyan Rusiya ilə bütün sahələrdə münasibətləri inkişaf etmək niyyətində olduqlarını, Avrasiya İqtisadi İttifaqı çərçivəsində inteqrasiya məsələsinə də müsbət baxdıqlarını bildirib. Paşinyan Putini 2019-cu ildə ölkəsinə səfərə dəvət edib. Rusiya prezidenti həm söhbətini rəhbərlik etdiyi partiyanın seçkilərdəki qələbəsi münasibəti ilə təbrik edib. Ermənilər Paşinyanın ölkədə olmamasından istifadə edərək aksiya keçirib. Hökumət binasının qarşısında nəqliyyat şirkətlərinin vergi islahatına qarşı etiraz edən aksiyaçılar yolları bağlamaq da daxil olmaqla daha təsirli etiraz üsullarına əl atacaqlarını bildiriblər. Ermənistanın paytaxtı Yerevan şəhərindəki hökumət binasının qarşısında nəqliyyat şirkətlərinin vergi islahatına qarşı etiraz aksiyası keçirilib. Nəqliyyat və informasiya texnologiyaları nazir əvəzi Hoqob Arşakyan etirazçıları masa arxasında vəziyyəti müzakirə edərək çıxış yolu axtarmağa çağırıb. Etirazçılar 1-2 həftə ərzində tələbləri qəbul edilməzsə yolları bağlamaq da daxil olmaqla daha təsirli etiraz üsullarına əl atacaqlarını bildiriblər.